Dikkat! Avtomobildə uşaq var. İşarəsi sürücüyə üstünlük verirmi? Hər gün dünyada minlərlə avtomobil qəzası baş verir və hadisə zamanı yüzlərlə minlərlə insan ölür. Avtomobil qəzasında xəsarət alıb ömürlü şikəst olanlar da az deyil. Bəzi valideynlər övladlarını qəzadan qorumaq üçün şəxsi avtomobillərinin şüşəsinə diqqət, avtomobildə uşaq var işarəsini yapışdırırlar. Bununla da digər sürücülərə daha diqqətli olmağı çağırırlar. Bu işarənin qanunun nə dərəcədə əhəmiyyətlidir? Avtosfer az bildirir ki, bu işarə qanunda nəzərdə tutulmayıb. Sadəcə xəbərdarlıq üçün yapışdırılan işarələrdir. Amma belə bir işarə vuran avtomobil sürücüsünə heç bir üstünlük vermir. Qeyd edək ki, tanınma nişanları içərisində əlillər və uşaqları daşıyan avtobusları tanıdan işarələr var. Amma şəxsi maşınları qeyri-rəsmi işarə qoyulur ki, avtomobildə uşaq daşınır. Bu işarə sadəcə digər avtomobillərin sürücülərinə xəbərdarlıq edir ki, maşının yanından keçəndə siqnal verməsin və ya biraz da diqqətli olsun. Nurlan Sakitoğlu, Avtosfer AZ.